salam, gününüz aydın olsun. Təqvim həftənin bazar günü saatlarımız isə 16:30-u göstərir. Bu o deməkdir ki, telemekanın ən maraqlı verilişlərindən olan alma-almaya bənzər başladı. Artıq libasından da anladınız ki, bu dəfəki verilişimizdə uşaqlıqdan filmləri ilə bizi əbədi eşq nağılına inandıran Hindistana səyahət edəcəyik. Həm də müğənni ilə yox, Hind rəqsinin mahir ifaçısı olan rəqqasə Oksana Rəsulova ilə. Baxaq, Oksana kimə bənziyir haqqında Facebookda hansı fikirlər var? Əlbəttə ki, çox fikirləşmədən hamınız bir nəfər kimi Oksananın çox məşhur hind aktrisası Preti Zintaya oxşadığını cavablandırmışsınız. Deməli, biz əməli başlı hind filmi çəkməli olacağıq. İşimiz çox çətindir. Vaxta hədər vermədən başlayaq. Oksana Rəsulova 19 dekabr 1982-ci ildə Şirvan şəhərində anadan olub. 3 yaşından hind rəqslərinə böyük həvəs olan Oksana da bu həvəsi hind filmlərinin pərəstişkarı olan xalası yaradır. Ailəsi ilə birlikdə Rusiyanın Blagoveşinsk şəhərinə köçən Oksana rəqs təhsilini burada da davam etdirir və uşaq xoreografiya məktəbinə daxil olur. Rəqslə paralel olaraq orta təhsilini də davam etdirən qızcığaz daha sonra tibb akademiyasına daxil olur və ginekologiya ixtisası üzrə təhsil alır. 2 il ixtisası üzrə işləyir. Gələcəyini rəqsiz təsəvvür etməyən Oksana həkimliyin daşını atıb hind rəqsləri ilə daha ciddi məşğul olmağa başlayır. Səylə çalışmağı onu beynəlxalq müsabiqələrə qədər gətirib çıxarır. 1999-2000-ci illərdə keçirilən müsabiqələrdə 3-cü və 2-ci yerlərə layiq görülsə də, 2008-ci ildə nəhayət qalib seçilir. Elə həmin il vətənə qayıdan rəqqasə bir il sonra Rusiyada keçirilən beynəlxalq müsabiqədə bu dəfə Azərbaycanı təmsil edir və yenə də qalib olur. Azərbaycanda prodüser Kemal Cenk içdən ilə tanış olan rəqqasə onun dəstəyi ilə müxtəlif verilişlərə dəvət alır və populyarlıq qazanır. Aktrisa kimi İzzət Bağırov, Murad Sadıq, Təranə Vəlizadə, Orhan Ölməz, Nahtavan Həbibi kimi sənətçilərin kliplərində çəkilir, qısa metrajlı filmlərə və seriallara dəvət alır. Birinci ildə isə Mədəniyyət və Turizm Nazirliyinin sifarişi ilə Azərbaycanda ilk hip-hop musical olan Leyli və Məcnunda Zeynəb obrazını canlandırır. Öz üzərində dayanmadan işləyən və peşəkarlığa doğru addımlayan Oksana 2001-ci ildən yaratdığı Çandramudhi rəqs qrupunu yenidən bərpa edir və müəllimlik fəaliyyətini davam etdirir. Hindistanda bir neçə dəfə tədbirlərə dəvət alan rəqqasə, axırıncı səfərində Bollywoodun məşhur aktyoru Anupam Kherin aktyorluq məktəbində təhsil alır və Bollywoodun ən tanınmış simaları ilə görüşür. Bundan əlavə, ilk müəllimi saydığı Hindistanın rəqs kraliçası Madhuri Dixitin onlayn rəqs məktəbinə aktrisanın öyrətdiyi Mayina May rəqsini video çağ şəklində öz ifasında göndərir. Oksananın rəqsini bəyənən aktrisa onun istedadını yüksək dəyərləndirir, öz tələbəsi hesab edir və bu barədə Hind telekanalların birində müsahibə verir. Ən böyük arzusuna çatan Oksana bununla da kifayətlənməyib daha çox uğur əldə etmək fikrindədir. Hal-hazırda yeni proyektlər üzərində işləyən Oksana subaydır.
məşhur hind aktrisası Priti Zinta 31 yanvar 1975-ci ildə Hindistanın Şimla ştatında anadan olub. Hərbiçi ailəsində anadan olan Priti 13 yaşı olarkən avtomobil qəzasında atasını itirir. Artıq atasız həyata uyğunlaşmağa çalışan qızcığaz universitetə qəbul olmaq üçün Mumbaya yollanır və psixolog-kriminalist ixtisası üzrə təhsil alır. Günlərin birində parkda yoldaşları ilə oturan Priti reklam şirkətində işləyən bir xanım yaxınlaşır. Onun simasını bəyəndiyini deyir və reklamda çəkilməyi təklif edir. Təklifi qəbul edən tələbə qız beləcə öz karyerasına model kimi başlayır. ...1990-cı ilin sonlarında yoldaşlarını dəstəkləmək üçün sınaq çəkilişlərinə gedən aktrisanı Bollywood'un tanınmış rejissorlarından biri Shekhar Kapoor təsadüfən görür və öz yeni filminin baş rol ifaçısını tapdığını düşünür. Lakin rejissorun nəzərdə tutduğu layihə baş tutmur. Priti Zintanın aktrisa kimi karyerası isə 1998-ci ildən ilk baxışdan məhəbbət filmi ilə başlayır. İlk filmində tərəf müqabili Bollywood'un kralı Shahrux Khan olur. Filmdəki roluna görə Bollywood'un Oscarı sayılan film Feya mükafatına layiq görülən aktrisa bu mükafatın sayəsində bir neçə rejissorlardan baş rol təklifi alır. Bununla da Priti Zintanın böyük kino yolu başlayır. İkinci ildə isə Yüngül Əxlaqlı Qız filmi ilə tamaşaçıların inanılmaz rəğbətini qazanır. Daha sonra Özgənin Uşağı filmində Yüngül Əxlaqlı Qadın obrazı yaradan Priti kino tənqidçilərin hədəfinə tuş gəlir. 3 il sonra karyerasında dönüş yaradan Qəhrəman, Sən Tək Deyilsən, Əgər Səhər Açılsa filmləri Bollywood'un ən çox gəlir gətirən filmləri siyahısına düşür. 2005-ci ildə çəkilən Yaş Çopra'nın Vir və Zara filmi Berlin Kino Festivalında nümayiş olunur. Canım, dekh lo, mit gayi duriyan, main yahan hun, yahan hun, yahan hun, yahan. Vir və Zara'da artıq üçüncü dəfə Padişah Shahrux Khan'la baş rolu paylaşan aktrisa, daha sonralar Salam Namaste, Heç Vaxt Əlvida Demə, Sevgi Gətirən Görüş filmlərindəki obrazları ilə bir daha Priti sevərləri təəccübləndirdi. Həyatında iki dəfə ölümlə üz-üzə qalan Priti Zinta, Şrilankada Temptation turu zamanı güclü patlayışdan, Hind okeanında istirahət edərkən isə dəhşətli tsunamidən sağ-salamat çıxa bilir. 2012-ci ildə Paris'te Eşq adlı filmi ilə ekranlarda tam başqa görünən aktrisa, 8 ildir məşhur Hindistan ailələrindən sayılan Vadia fabrikinin sahibi Nez Vadia ilə eşq yaşayır. Filmlərinin qəhrəmanları rəqsdən əlavə mahnı da ifa edirlər. Aksananın rəqsin öhdəsindən gəlməyinə tam əminik. Amma Hind boğazları ilə oxumağı necə? Bacaracaq? Əvvəllər məni oxşadıblar Priti Zinta. Ümumiyyətlə, hətta mən deyim sizə Priti Zinta ilk institut vaxtlarımdan belə ilk addımları Bollywood'da kinoya eləyəndə, yəni çox insanlar dedi ki, ay sən necə oxşuyursan ona, sən necə ona oxşuyursan. Yəni hətta Hindistanda belə oldum. Yəni çox insanlar mənə belə Priti. Eynək taxanda ümumiyyətlə bizim fərqimiz belə olmur. Yəni çox dəhşətli dərəcədə oxşuyuruq. Biz deməli studiyaya, səs yazma studiyasına. 1, 2, 3, 4. Vasliki minnat kare hai, sare aşık zid kare hai.
ki minnet kare hai sare aşık. Bu yerinden, bu yerinden bir de okuya. Bu yerinden bir de okuya. Vasli ki minnet kare hai sare aşık zid kare hai gal mein dim pal pade hai in mein kitne dil pade hai rakh lo main sab samal ke happening yeah happening oye mukhr pe mere hal jaise baaliya oye oye mere gal pe shafak jaise laaliya yeah happening oh happening. Təbii ki, mənə yəni hind dilini bildiyim üçün, mən üçün onun hind sözlərini deyilməsi məndə problem yaranmadı. Yəni ki, bu mahnının sözləri ilə, düzgün sözləri ilə deyilməsi, oxunması problem yaranmadı. O ki, qaldı mənim səs timbrimə. Təbii ki, məndə səsimdə o boğazlar, hind boğazlar təbii ki, alınmadı. Amma Nadirin köməyi ilə, Nadir Nəxtbulun köməyi ilə deməli bir nəticə çıxartdıq və tamaşaçıların nəzərinə çatdırdıq. Görürəm ki, deməli bu mahnıda, bu rəqsdə mahnını sırf özüm oxumuşam. Öz səsim ilə özünüz də görəcəksiniz, amma mahnının əvvəlində, yəni o boğazlar ki var, orada bir 10-15 saniyəli, yəni qız oxuyacaq. Onu biz dəyişmədik, amma hamısını mən oxumuşam. Nadir də ki, Nadir də indi mən heykəl qurur orada. Belə. Sən indi mahnının ən duzlu yeri. Kapur hum kisi ko bhi kaha nazron mein rakhte hai mohabbat ko tumhi jaise sada kadmon mein rakhte hai humse zameen aasman kahe tumse haseen koi hai tumse hawaon mein uda pade jinki zameen koi hai tumne bulaya mera tumne mila usse tumne mera achim hai ne oldu. Ab to çalti hun khuda hafiz mein karti hun. Bəli. Çalti çürdü getdi. Ab to çalti hun. Bir də. Ab to çalti hun khuda hafiz mein karti hun. Sən ki bu sözləri oxuyursan sənə halaldır. Sənə heykəl qoymaq lazımdır. Hansın? Ümumiyyətlə. Verilişimizin bu bölümündə heç bir pedagog və ya mütəxəssisə müraciət etmədik. Çünki buna ehtiyac yox idi. Seçilən rəqs nömrəsinin məşq prosesi və Aksananın hind elementlərini mahircəsində necə ifa etməsi sizə maraqlıdır? Onda diqqət ekrana! O ki, qaldı rəqsin özünə, mənim müəllimim yox idi, çünki mən özüm hələ müəlliməm. हम इशारों से जान ले ली तो आँखों का वो काम है वाह सीना वाह जिसको कदमों में हम जगा दे दे उसका आशिक नाम है वाह वाह नजरों की ये आबरू है वार खाली जाता नहीं. You shut up. Hum bala se kam nahi jo chahe hame wo azma. Rex baxanda ilk növbədə ola bilər ki, kiməsə çətin gələ bilər, amma mənim üçün çətin rəqs deyil idi. Adi bir elementlər idi, adi bir jestlər idi, adi bir belə deyək, texnika idi. Sözün açığı, yəni ümumi rəqsdən və mahnının özündən, musiqidən çox böyük bir həzz aldım, həqiqətən də. Bax belə. Qalbimə dim
Hollywood aktrisalarının cazibədar Hind geyimlərini gördükdə, hər bir xanım ömründə bir dəfə də olsa həmin rəngarəng geyimlərdən birini öz üzərində görmək istəyir. Modelyerimiz də qadınların arzusunda olan bu geyimlərdən birini Oksana üçün hazırlayacaq. İlk növbədə Anarı görəndə, təbii ki, Anar haqqında eşitmişdim. Bilirdim ki, Anar çox məşhur bir dizayner modelyerdir və çox yaxşı bir yerdə işləyir. Məşhur ustalarla bərabər, amma Anarın əl işlərinə mən görmüşəm. Bundan da tanış olmasaq da, yəni onu görmüşəm, bəyənmişəm. Sadəcə biraz məndə o, belə deyə də, fikirləşdim ki, yəni Hind paltarı, Hind rəqs paltarı biraz çətin olduğu üçün Anar düşündüm ki, bacarar, amma necə bacarar onu bilmədim. Amma Anarla tanış olduğumdan sonra Anar mənə hələ mənim fikirlərimi məndən qabaqlayıb mənə dedi. Və dedim ki, yox, 100% deyirəm ki, Anar, nə inirsən elə, 100% səndə alınacaq. Bugün biz Allah koysa meşhur Bollywood aktrisasını hem de rəqqasəsini adı... Aslında o rəqqasə değil, sadece aktrisadır. Ben onu rəqqasə bilirdim. Yox, ama ümumiyyətlə aktrisalı hamısı rəqsi bacarırlar, ama belə deyək, peşəkarcasına rəqqasə deyirlər, belə deyək. Ama bu kız Prezidenta da sadece Bollywood'un meşhur aktrisasıdır. Belə deyək, de, Hindistanda da olmuşam, burada da olmuşam. Bütün İnsanlar yani beni həqiqətən də bu qıza oxşadılar. Yani sizden soruşmak istedim, Anar, vəbşi bu Hind paltarı geyimi sizi açansa... Elimden gələni edəcəm ki, ortaya gözəl bir şey çıxsın. Ama bilirsiniz, burada bax, məsələn, onun yubkada, alt hissəsində, yani iki laylı yubkada görürsünüz. İki qat. İki qat. Çox vaxtı mən bilən orada şifon olur. Şifondur, ama da bir şey şifonu, biraz qalın şifon olur. Qalış olur. Onun belki altından patklatka deyirlər ki, o görsənməsin alt hissəsi. Yəni belə deyirlər onu. Bilirsiniz necə, bu əgər yuxarıda olan parça biraz bərk olacaqsa, altdakı adi bir şifon da eləmək olar yəni. Mən seçmişəm, indi birazdan sizə Allah qoysa parçaları görsələr. Parçalar nümunə olaraq seçib qoymuşam. Mən indi sizin ölçülərinizə imkan olsa götürürüm. Sizin icazənizlə ölçüləri götürəndən sonra mən yavaş-yavaş başlayacağım işə. İcazə verir. Təbii ki. Mən çox şoka düşdüm ki, mən birinci görüşə gələndə onunla orada artıq Prezidentdən həmən bu rəqsdən şəkilləri var idi. Yəni məsuliyyət çox böyük idi. Anara çox sağ ol deyirəm və hal-hazırda paltar da deməli hazırdır və çox bəyənirəm paltarı. İnşallah siz də bəyənərsiniz. Bu mənim stolumdur. Bura? Stolumdur, bəli. Hə. Mən burada parçaları da hazırlayıb siz koymuşam. Siz hətta şəkilləri də hazırlamışsınız. Hazırlanmışam, vay, şəkilləri də hazırlayıb koymuşam burada. Nə gözəl. Rənglərin uyğunluğu çox gözəldir. Bundan biraz nazik olacaq da mənim o şalım. Bundan nazik şalım. Mən baxacam, bilsin necə. Ola bilsin bunun özündən elədi. Siz narahat olun, bu özü indi bizdə çoxdur, ağır görsəniz. Amma effektdə elə qəşəng olacaq, narahat olma. İşləyək, nəticəyə baxaq inşallah. Çox sağ olun. Çox, çox sağ olun. Görüşərik inşallah. Sağ olun. Sağ olun. Buyurun. Təşəkkürlər. Sağ olun. Profesional stilistimiz Nura xanım isə Oksananı Hind gözəlinə bənzətmək üçün
heç bir çətinlik çəkmədi. Gəldi saç düzümü və makyajımı. Deməli, burada ehtiyac mənim üçün olmasa da belə Nura Babayevanı tərifləməyə, mən yenə də tərifləyəcəm onu. Saç adi bir saç idi, yəni uzun, düz saç, uclarında buruqlar. Bir problem orada oldu ki, pretizintanın qaşları biraz yuxarıdır, mənim qaşlarım isə belə deyək də aşağıdır. Orada biraz balaca bir problem yarandı, amma o problemi həll etdik. Qaşlarımı belə deyək də, yəni xüsusi orada makyaj əş əvədanlığı ilə, karandaşları ilə bilmirəm necə. Axır onu qaldırdıq biz gücbalı ilə. Bu verilişdən sonra mən mütləq bu videonu yükləyəcəm Pretizintanın öz şəxsi Twitter saytına və onun reaksiyasını mütləq sizə sonra bildirəcəm. İndi isə planetin ən gözəl xanımlarından sayılan Hindistanın qlamur aktrisalar siyasında birinci yerdə olan Şərq şahzadəsi Pretizintanı sizə təqdim edirik. इशारों से जान ले ले तो आंखों का वो काम है जिसको कदमों में हम जगा दे दे उसका आशिक नाम है नजरों की ये आबरू है वार खाली जाता जो चाहे हमें वो आजमा ले Oh, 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 oh
takabbur hum kisi ka bhi kahan nazron mein rakhte hain mohabbat ko tum hi jaise sada kadmon mein rakhte hain humse zameen aasman kahe humse haseena koi Bence bu verilişimiz daha çok Hint filmleri sevenlerin ürəyincə oldu. Növbəti sürprizlerimizi görmək üçün hər həftə bizi izləməyi unutmayın. Eyni zamanda fikir təklif və rəylərinizi Facebook səhifəmizdə yazmağı unutmayın. Hər həftə seçdiyimiz yerli müğənni kimə bənzədirsiz sualına isə həftə ərzində elə həmin səhifədə cavablandırmağı yaddan çıxarmayın. Verilişimizə baxmayanlar və yaxud yenidən baxmaq istəyənlər isə YouTube-da Alma Almaya bənzərdi kanalda izləyə bilərlər. Yenidən görüşmək ümidi ilə. Hələlik!